Meyxanaçılarımızın sosial şəbəkələrdə yayılan videoları müzakirə elədim. Onlar yazır ki, Orxan Löçbutanlı və Vasif Əzimovun iştirak etdiyi tədbirdən videolar gündəm olub. Belə ki, onlar Həzrəti Əlinin ad gününün qeyd olunduğu məclisdə səhnə alıblar. Hətta oradakılar bu gün üçün xüsusi tortlar hazırladıblar. Gözdən əlil bir şəxs tortu kəsərkən bıçağı üzərindəki Kəbə maketinə vurub. Belə bir vəziyyətin yaradılması istifadəçilər tərəfindən qınanılıb. Bundan əlavə, məclisdə meyxanaçılar dini mövzuda meyxanalar səsləndiriblər.